Salam dəyərli izləyicilər, mətbəximizə xoş gəlmişsiniz. Bugün sizinlə yupyumuşaq, super ləzzətli, dağılmayan və yığılmayan toyuq kotleti hazırlayırıq. Biz yayda kotleti ancaq belə hazırlayırıq, çox bəyənirik, sizinlə də paylaşmaq istədik. İstər bunu dana əti ilə, istər də toyuq əti ilə hazırlaya bilərsiniz. Hər iki halda super ləzzətli alınır. Gördüyünüz qədər kotleti hazırlamaq üçün biz 2 ədəd yunan qabağı götürmüşük. Daha dəqiq desək 400 qram. Yunan qabaqlarının həm gül, həm də saplaq tərəfindən biraz kəsib sürtkəcin iri gözündən rəndədiyirik. Rəndələdiyiniz yunan qabağına kifayət qədər duz əlavə edib bir kənara qoyuruq. Gözləyirik ki, tərkibində olan suyu bıraxsın. O vaxta qədər qiymə üçün bir baş soğanı narın doğrayırıq. Narın doğradığımız soğanı 350 qram toyuğun döşəti və 50 qram quyruqdan hazırladığımız qiymənin üzərinə əlavə edirik. Yarım dəstə şüydü incə-incə doğrayırıq. Doğradığımız göyərtini də ətin üzərinə əlavə edirik. Bura zövqə görə duz əlavə edirik. Duzu vuranda ehtiyatlı olun. Nəzərə alın ki, qabaqda da müəyyən qədər duz var. Həmçinin 3-də 1 çay qaşığı qara istiyod, 3-də 1 çay qaşığı kari ədviyatı. Kari ədviyatı toyuq ətinə çox yaraşır. Əgər evdə yoxdursa və yaxud xoşlamırsınızsa əlavə etməyin. 3-də 1 çay qaşığı pul biber. Pul biberi özümüz hazırlamışıq. Hazırlama qaydası kanalımızda var. Maraqlananlar izləyə bilərlər. Yarım çay qaşığı sarımsaq tozu, sarımsaq tozunun da hazırlama qaydası kanalımızda var. 1 çay qaşığı üyüdülmüş keşniş toxumu, 1 xörək qaşığı quru çörək yoğuntusu, əgər yoxdursa manna ilə əvəz edə bilərsiniz. 1 xörək qaşığı un da əlavə edib qiyməni yaxşı yoğururuq. Bizdə evdə quru çörək yoğuntusu qurtardığına görə 1 xörək qaşığı un əlavə edir. Əgər olsaydı 2 xörək qaşığı quru çörək yoğuntusu əlavə edəcəkdik. Hazırladığımız ləzzətli qiymədən az-az götürüb xırda kotletlər tutub yığırıq. Kotletləri qızartmaq üçün tavaya 3-4 xörək qaşığı bitki yağı əlavə edirik. Yağ qızandan sonra kotletləri tavaya düzürük. Kotletlərin bir üzü tutandan sonra çeviririk digər üzünə. Qazı azaldıq, tavanın qapağını örtürük. Öz suyunda, öz buxarında ət tam bişir. O üzbüz qızardıb götürürük. Bəh, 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 ləzzətli, yup-yumuşaq, çəyisi şirəli və ekonomik, bərəkətli kotletlərimiz hazırdır.
Biz yayda ancaq bu kotletdən hazırlayırıq. Bunu həm ətdən eləyirik, həm toyuq ətindən. İnanın ki, o qədər bəyənirik ki, tez-tez hazırlayırıq. Sizə də məsləhət görürük, siz də hazırlayın. Ailəniz çox bəyənəcək. Az ətlə super nəticə. Bəzi xanımlar şikayət edirlər ki, kotletlər dağılır, yığılır. Belə hazırlayın, söz verirəm ki, elə problemlər olmayacaq. Kəsib sizə göstərmək istəyirik. İçərisində gördüyünüz kimi şirəlidir, yup yumşaqdır. Bu qədər. Əgər videonu bəyəndinizsə, siz də hazırlayın. Sürələriniz bol, ruzulu, bərəkətli olsun. Nuş olsun. Hələlik.